Salam hörmətli kanal izləyicilərimiz. Bugün biz sizə Xırdalan şəhəri Kristal Abşeron yaşayış kompleksində 16 mərtəbəli binanın 5-ci mərtəbəsində ümumi sahəsi 62 kvadrat olan orijinal 2 otaqlı təmirli, qupçalı yaşayışlı bir mənzil təqdim edirik. Hal-hazırda mənzilin İçindeyik ve otağları size təqdim edirəm. Döşəməsi laminatdır, təmirdir, tam təmirdir, kombisi var, işlək vəziyyətdə, plastik pəncərələr. Bu gördüyünüz qonaq otağıydı, belə bir dəhlizi var. Burada mətbəximiz yerləşir. Mətbəx mebelimiz qiymətə daxildir, evin içində qalır, kombisi qalır. Burada mətbəxdən balkona çıxışdır. Çox gözəl əlverişli yerdə yerləşir. Dəhlizin baş tərəfində sanitar qovşağı, duş kabinası, hər şey hazır, yaşayışlı mənzildir, işıqlı mənzildir və burada yataq otağımız yerləşir. Pəncərələri. Mənzil hazır kreditdədir və kredit əsaslıdır. Deməli, mənzilin ilkin ödənişi 43 min manat. Sənədləşmə daxili 43 min manat ödəyirsiniz və 13 il 7 ay 550 manatdan ödənişi qalıb. Min manat ilkin ödəniş və aylıq 550 manat 13 il 7 ay. Hatırladıram, 16 mərtəbəli binanın 5-ci mərtəbəsində klassik, orijinal 2 otaqlı mənzil, təmirli, qupçalı, mətbəx mebeli, hər bir şey var. Daha dolğun ətraflı məlumat almaq üçün 055-070-375-25 sayılı telefonla əlaqə saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bugün də bu qədər. Sağ olun.